Air 5 Şəki kanalının fəaliyyətə başlanmasının 10 illik münasibəti ilə Air 5 kanalının bütün əməkdaşlarını ürəkdən təbrik edirəm. Onlara möhkəm can sağlığı, yeni ildə yeni uğurlar arzu edirəm. Air 5 Şəki region televiziyasının 10 yaşı tamam olur. 10 yaşı münasibəti ilə mən ilk öncə çox sayılı Zaqtala İctimaiyyəti adından televiziyanın əməkdaşlarının hər birisini rəhbərlik başda olmaqla ürəkdən təbrik edirəm 10 yaşı münasibəti ilə. Və əlbəttə ki, 10 illik Air 5 Şəki televiziya kanalının fəaliyyətini nəzərdən keçirsək, doğrudan da olduqca əhəmiyyətli bir kanal olduğunu hər bir insan dərk edib düşünə bilir, görə bilir. Və əlbəttə ki, bu fəaliyyət çərçivəsində Respublikamızda, o cümlədən regionlarımızda, gözəl Zaqatalamızda görülən işlərin operativ ictimaiyyətə çatdırılmasında böyük xidmətləri vardır bu kanalın. Mən arzu edirəm ki, bundan sonra neçə belə 10 yaşlar keçirəndə ARB televiziya kanalının uğurlarının sayı daha da artsın. Mən ARB telekanalını bütün Zaqatalalar adından, bütün su təsərrüfatı işçiləri adından 10 yaşı münasibətə təbrik edirəm. İşimizdə uğurlar arzu edirəm. Bütün ARB Şəki kanalının əməkdaşlarını səmim qəlbdən təbrik edirəm. Onlara möhkəm can sağlığı işlərində müvəffəqiyyətlər arzulayıram. Neçə belə 10 illiklər keçirməyi Allah Taaladan arzulayıram. Ən çox sevdiyim kanallardan biridir. Sevə-sevə bu kanalı izləyirəm. Uğurlarınız bol olsun. Sizi bir daha səmim qəlbdən təbrik edirəm. Air 5 Şəkinin 10 yaşı münasibətilə səmim qəlbdən təbrik edirəm. Onlar əlbimiz bildiyimiz kimi onlar demək bu bölgənin ictimai həyatında çox mühüm rol oynayır. Çünki bütün verilişlərin aparılmasında, eyni zamanda bütün məlumatların xalqımıza çatdırılmasında əhəmiyyətli rol oynayır. Mən bu münasibətlə onlara işlərinə uğurlar, müvəffəqiyyətlər arzulayıram. Arzu edirəm ki, bu verilişləri davamlı və gələcəkdə bu işlərin daha da təkmilləşməsi üçün işləri daha əhəmiyyətli görsünlər.